Hər vaxtınız xeyir, əziz xanımlar. Bu yenə sizləri qonaq gəlmişik qısa video roliklə. Bu video rolikdə istəyirik sizlərə müəllimələr üçün, ümumiyyətlə iş xanımları üçün belə qəşəng sadəli modellərimizi təqdim edək. İlk öncə istərdim ki, belə bir jiletli modelimizi sizlərə təqdim edim. Hansı ki, gördüyünüz kimi üzərində özünün uyğun belə bir kəməri var. Ətəyi gördüyünüz kimi düz biçimlidir, dizdən aşağı modeldir və ən əsası jiletinin də, ətəyinin də hər ikisinin içi yumuşaq astarlıqladır. Növbəti bir modelim çox gözəl bir rəngi olan, gördüyünüz kimi super bir model, belə bir ikili dəsti, klasik bir pencək, üzərində özünün rənginə uyğun belə bir zil detayı var. Ölçü aralıqları 42-48 qədəm aralığında dəyişir və bu modelimizin də ətəyi düz biçimlidir, diz altıdır. Növbəti bir model, belə bir kari kimi rəngdə olan bir ikili dəstimizdir ki, hal-hazırda sizə təqdim edəcəyim model ölçü aralıqları 42-44-46-48 bədən aralığında dəyişir. Bu modelimizin ətəyi getdikcə, ətək hissəsi biraz karandaş ensizləşən modeldir və iki düyməli çox qəşəng klasik bir modeldir. Bir daha vurğulayım ki, ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Növbəti bir modelim çox gözəl mavi rənglə beyaz demeyim, biraz belə beş rəngin ahənginden olan çok güzel belə bir ikili dəsti ki, bu modelimizin de ölçü aralıqları 42-48 bədən aralığında dəyişir və üzərində de çok ince, geçen belə bir mecburi gül detayı. Növbəti bir modelimizi təqdim edirəm gözəl xanımlar. Gördüyünüz kimi bu ilin trend rəngi olan boz rəng, qısa pencək və maksi uzunluqda bir yarı kloşuq olan belə bir ikili dəstimizi təqdim edirəm ki, bu modelimizin də ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Hər zaman aktual olan və hər zaman özünün dominantlığını saxlayan beyaz və qara kombini gördüyünüz kimi belə bir modeldir. Yenə midi uzunluqda və üzərində də özünə uyğun mirvari aksesuarı olan bir model. Ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Beyaz, qara və yaxud da ki, boz rəng istəməyən xanımlar, bu quru xına rəngində olan üçlü dəstimizdə də yararlana bilərlər. Bu modelimizin də ətək hissəsi düz biçimli diz altıdır və alt hissəsində özünə uyğun belə bir koftası var. Kofta ləkə götürməyəndə çox rahat, konforlu bir material var. Ölçü aralıqlar 42-48 bədən aralığında dəyişir. Fərqli rəngə daha üstünlük verən xanımlarımızın seçimi ola bilərsi bir ikili dəstimiz ki, bu modelimizdə düz biçimli ətəyi altı, diz altı bir modeldir. Üzərində özünə uyğun belə bir boğaz aksesuarı var və belə bir tək düyməli baratniksiz bir modeldir. Ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Növbəti bir modelimiz isə çox qəşəng belə bir üçlü dəstdir ki, hansı ki digər modellərdən fərqli olaraq kilsə ətək, şifon ətəyi olan bir modeldir. Varatniksiz pencəyi var və alt hissəsində də özünün belə bir köynəyi var. Möhtəşəm bir üçlü dəstdir. Ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Yenə varatniksiz modellər silsiləsində olan bir modeli təqdim edirəm ki, tün şokolad rəngində olan bu ikili dəstimizin özünə uyğun belə bir çiçək aksesuarı var, düz biçimlidir. Ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Hər zaman aktual olan yenə beyaz və qara rəngdən olan belə bir ikili dəstimiz var ki, bu modelimizin də ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Sadə köynəkli, ətəkli bir dəsti sizlərə təqdim edirəm ki, çox xanımlar sevəcəyi və rahatlıqla geyinə biləcəyi dəstlərdən biridir. Və eyni zamanda belə bir ikili dəstimizə təqdim edim ki, bu dəstimizin koftası beyaz, ətəyi isə tün sürməyə görəngdədir və çox qəşəng ideal belə bir görüntü yaradır. Ölçü aralıqları 42-44-46-48 bədən aralığı dəyişir. Əziz xanımlar, nə qədər görüşləriniz var, gəlib bu modellərdən yararlana bilərsiniz. Gələ bilməyən xanımlar 051-416-0009 nömrəsində əlaqə saxlaya bilər. Bu arada nəzərdə çatdıraq ki, hal-hazır ki, video rolik sizlərə Nəqiz Butik Əhmədli filialı Məzar İslamı 144 ünvanına təqdim olunurdu. Sağ olun, var olun.